Mən İsmailov Sami, qardaşım İsmailov Rəşad və anam. Biz xoşbəxt ailə həyatı yaşayırdıq. Bizim dövlətlə, millətlə heç bir problemimiz indiyənə kimi olmuyor. Qardaşım öz işi ilə məşğuldur, mən yeni ailə qurmuşam, bir körpə evladım var, hal-hazırda bu dövlətə, bu millətə bir evlad yetişdirirəm. Qardaşım isə aprel döyüşlərinin iştirakçısı olubdur. Qardaşımı günahsız yerə, həbs ediblər, heç bir əsas, heç bir dəlil olmadan, müstəntiq Şahəddin Məmmədov məndən 15 min istədi, baş idarənin müstəntiqidir Gəncə şəhərinin, sonra Elçin Mansurov təhqiqatçı, Kəpəzin təhqiqatçıdır Kəpəz bölməsinin, məndən 5 min manat istədi, Şahəddin isə 15 min manat istədi. Mən onlara qardaşımın heç bir günahsı olduğunu nə qədər desəm də, onlar da bunu bildiklərini ancaq, ya əllərindən heç nə gəlmədiyini bildirdilər, 15 min manat versən amma azad edəyərik dedilər. Mən də onlara qardaşımın aprel döyüşçüsü olduğunu, özümün birinci qrup əli olduğunu bildirdiyim halda heç bir şey eləmədilər və dedilər ki, get böyrəyini sat, nə qaysan qarı 15 mini gətir, verin. Yəni, mənim qardaşım paltar satırdı, öz iş yoldaşıla dalaşıqdılar. Dalaşdığı zaman yumruq davası olub və qardaşım oradan qaçıqdı. Oğlan isə adı çəkəncələr çəkmiş, bunun arxası isə qaçılında yıxılıb, ona bir balaca qayçının ucu batıb, cibində qayçı olubdu, iş gördükləri qayçı. Ucu batıbdı, bunu oğlan balistada da dedi, məhkəmədə də deyib, polis ifadələrində də yazıbdı, heç bir şahidləri, sübutları yoxdur, gətirdikləri şahidlər hamısı deyir ki, Nicat da bu sözü deyir, buna qayçı batıbdı, Nicatın özü də o sözü deyir, adı çəkəncələr çəkmişin. Yəni ki, mənim qardaşımı, aprel döyüşçüsünü, öz dövlətin zulüm edir. Öz dövlə, yaxud da öz dövlətimin dırnaq arası məmurları. 15 min manat versək buraxarlar, amma verməlik deyə qardaşımı tuturdular. Nədən də axısın onunla dalaşıqdır deyə. Yəni, bu Gəncə şəhərində işlər belə gedir, sən bu işləri bilmirsən, bax, bu cürlə söhbətlər elədilər, hələ bəzi söhbətlər var ki, ona vaxt çatmaz, yoxsa onları mən deyərdim. Mən dəfələrlə İlham Əliyevə, Mehriban Əliyevaya, Zakir Qaralova, Oqtay Əsədova ondan sonra və bir çox yerlərə məktub yazmışam, müraciət eləmişəm, bir tək Ombudsman Süleymanova Elmiradan xanımdan bir məktub gəlibdir və deyir ki, sizin işinizə baxan Natiq Əliyevə məktubunuz göndərilibdir, yəni məhkəmiyə göndərilibdir, işinizə baxmağa xahiş olunur və s. amma heç bir işə baxılmır, heç bir nəzərə alınmır. Bir də prokurorluqdan gəlibdir, mənə bunda prokurorluğa getmişəm. Getmişəm orada deyilək, biz artıq məhkəmənin işinə qarışanmaq və heç bir dövlətin öz dövləti üçün canını qoyan aprel döyüşçüsünə və birinci qrup əlil olan qardaşına və hörmət eləmirlər, yalan yerə böhtan atıfdılar. Mənim qardaşıma kömək olmağını Mehriban xanımdan, Prezident İlhan Əliyevdən, Zakir Qaralovdan, İlqar Cəfərovdan, və digər dövlət böyüklərindən xahiş edirəm ki, səsimi eşidin, qardaşımı azad edin, mənim bir xəstə anam var və o xəstə anam gözü yaşlı qalıbdı. Mən qardaşıma deyirəm, qardaşım darıxma, qardaşım adil, vətən sağ olsun, bu sözü deyən insana necə şəratıfsız? Ay, vicdansızlar, niyə mənim qardaşıma kömək edin, eləmirlər? Xahiş edirəm, mənim qardaşıma kömək edin. Burada olan haqsızlığa, vicdansızlığa, vicdanla kömək edin, vicdanınız varsa da mənim qardaşıma kömək edin. Mənim qardaşımın böyrəyi ağrıyır, mərdəsi ağrıyır, həbsdədir, günahsız yerə həbsdədir, sonuncu məhkəməsi də bu yaxınlardadır, 4-5 günə məhkəməsi olasıdır. Xahiş edirəm, kömək edin, heç bir əsas, heç bir sübut olmadan mənim qardaşıma zulüm edinlər. Mən buradan xahiş edirəm, gücü çatan Mehriban xanım və İlham, Prezident İlham Əliyevdən, və digər Zakir Qaralov, İlqar Cəfərov, Ombudsman Elmira Süleymanova, Oqtay Əsədov, Vilayət Eyvazov, Daxili İşlər Nazirliyi və s. hər kəsdən xahiş edilən səsimi eşitsinlər, mənim qardaşıma kömək eləsinlər. Qardaşım mənim ailəmə baxırdı, qardaşım xəstə anama baxırdı, hal-hazırda biz elimizə bir tükə çörək tapa bilmirik. Bunların hamısının səbəbi hal-hazırda Gəncə şəhərində dövlətə nifrət hissi yaratmağa çalışan Məmmədov Şahəddin müstəntiq və təhqiqatçı Elçin Mansurovdadır. Bunlarla bağlı tədbir görülməlidir. Bunlar tək bizə yox, çox adama zulüm edirlər. Mən xahiş edirəm, mənə kömək olunsun.
Xahiş edirəm, əlinizi qoyun vicdanınıza, Allaha xatir kömək edin. Bir Azərbaycan sevər, bir vətən sevər ailəni bərbaxt eləməyə çalışırlar. Mənim deyəcəklərim bu qədərdir. Xahiş edirəm, nəzərə alınsın.